Cəmiyyət mütləq qaydada müxalifət partiyalarına müraciət etməlidir, sualını verməlidir ki, niyə birləşə bilmirsiniz, nə mani olur? Və yaxud da ki, təklif irəli sürülməlidir ki, AXCP, Müsavat, AMİB, Real, AX Partiya, Vətəndaş İnkişaf Partiyası kimi bunlar birləşsinlər və hazırki sədirləri ümumiyyətlə namizədliyə irəli sürməsinlər. Çünki onlar uzun müddətdir bu partiyalara rəhbərlik edirlər və heç bir uğur əldə edə bilmirlər. Yəni, xalqın ən azından çox olsa 1-2% səsini belə toplaya bilmirlər. Niyə bundan sonra sədr olmalıdırlar? Ən yaxşı da birləşsinlər. Birləşəndən sonra da bəlkə 1000-2000 nəfər bir üzvü olan bir partiya yarada bilərlər. Gənc sədr seçsinlər və beləliklə də həmin partiyalara bugünə qədər inanmış şəxslərin də ümidləri suya düşmüş olmalıdır.